Salam öz müştərilərimiz, yeni gələn kapşonlarımızdır. Paçka ilə, seyriyə ilə zamoklu modellərdir. Hər birini 7 manatdan və 2 mixli modelləri. Sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20-də mağazamız yerləşir bilirsiniz. Rəngləri də qarası, serisi rənglərindən əldə eləyə bilərsiniz. Qrupda da paylaşacaq şəkillərini, Instagram, YouTube səhifələrimizdə də hamısı paylaşılacaq. Çeşikləri çoxdur, rənglərindən də əldə eləyə bilərsiniz. Paçkada 5-5 razmirindən də əldə eləmək mümkündür. Bu seri rəngidir və qarası da var. Bu cür zamokla cibli modeldir. İçi də qalın mixlə. Nə qədər istəsəz də bütün bölgələrə hara desəz də çatdırmamız var. Kapşonlu yeni gələn və gözəl modeldir. Paçka ilə də seriyini də eləmək mümkündür. Bütün mağazalarımızda Xırdalanda, Ekbatan Sədriyyə Ticaret Mərkəzində hansında istəsəz əldə eləyə bilərsiniz və materiallarda yup yumuşaq çox gözəl materialı var. Özünüzdə rahat gəlib baxa bilərsiniz, əldə edə bilərsiniz. Çatdırılmamız da var bütün bölgələrə. Naxçıvana kimi də hansı bölgədə isə çatdırılma eləyə bilərik. Şəkillərin nümunələrini atırıb baxırsınız, içirsiniz və yaxud da görüntülü baxıb bir-bir hamısından seçə bilərsiniz. 050-771-93-55 əlaqə nömrəmizdir. Bütün paçkaları ilə, seriyası ilə də əldə eləyə bilərsiniz. Nə qədər desəz, çeşid var.